Azərişığın 3 əməkdaşı güllələndi. Masallı rayonunda Azərişıq Açıq Səhmdar Cəmiyyətinin əməkdaşları güllələndi. Reaksiya TV reporta istinadən bildirir ki, hadisə rayonun 7 Oymaq kəndində baş verib. Belə ki, 7 Oymaq kənd sakini 1969-cu il təvəllüdlü Mansur Bəşiroğlu Şahmuradov elektrik enerjisi borcu olduğuna görə onun heyətinə gələn və borcunun ödənilməsini istəyən elektrik şəbəkəsi işçiləri ilə mübahisə edib, heç bir borcunun olmadığını iddia edən abonent Şahmuradov evindəki o silahı ilə Azərişığın əməkdaşına atəş açıb. Nəticədə 3 nəfər müxtəlif dərəcəli xəsarətlər alaraq Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb. 2 nəfərin xəsarətləri yüngül olduğundan ambulator yardım edilib. Digər əməkdaş Masallı şəhərində yaşayan 1983-cü il təvəllüdlü Ramal Sudefoğlu Bağırova isə sol körpücük nahiyəni dəlib keçən güllə yarası diaqnozu qoyulub. Hazırda yaralı əməliyyatdadır. Faktla bağlı Masallı rayon prokurorluğunda araşdırma aparılır. Hadisəni törətməkdə şübhəli bilinən şəxs saxlanılıb.